Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Mərkəzi Bankının İdarə Heyətinin 18 oktyabr 2023-cü il tarixli qərarı ilə Muğam Bank Asizinin lisenziyası ləğv edildi. Milli Az Ölkə Azı məlumat verir ki, bunun səbəblərini ölkənin Ali Bank Qurumu izah edib. Muğam Bank Asizinin Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin ailə üzvlərinə Elmir Maqbedoğlu Mehdiyev 67,74% Vəfa Əhməd qızı Vəliyevaya, 10,65% və Fəridə Cahandar qızı Mehdiyevaya 10,3% məxsus olduğu deyilirdi. Daha sonra isə bankın payının böyük hissəsi Odlar Yurdu Universitetinin rektoru, sabiq deputat Əhməd Vəliyevin oğulları Samir və Munir Vəliyevlərə ötürüldü. Vəliyevlərin bankdakı payı 10,65%-dən 88,33%-ə, Mehdiyevlərin payı isə 89,35%-dən 11,67%-ə dəyişdi. Əlavə edək ki, Muğam Bank Asizi bir müddət əvvəl tarihinin 3-cü rübü üzrə maliyyə nəticələrini açıqlamış, zərərlə işlədiyi məlum olmuşdu. Belə ki, bankın sentyabrın 30-dan xalis zərəri 1,287 milyon manat, yığılmış zərəri 24,938 milyon manat olduğu görünür. Xatırladaq ki, bank BTB-nin səhmlərinin 74,99% Nigar Mehdiyevaya, 19,1% Rıza Sadiqə Müşahidə Şurasının sədri, 6% isə Tükəzban Mahmudovaya məxsusdur. Nigar Mehdiyeva Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin gəlinidir.